Nazirlər Kabineti yanında operativ qərargahın çimərliklərlə bağlı verdiyi son qərardan sonra insanlar Bakı ətrafı çimərliklərə axışıb. Çimərliklərin əksəriyyətində giriş pulsuz olsa da çimərlik daxilində fəaliyyət göstərən obyektlərdə qiymətlər demək olar ki sözün həqiqi mənasında kəlləçarxa qalxıb. Nazirlər Kabineti yanında operativ qərargah 16 iyul tarixindən çimərliklərlə bağlı qoyulmuş qadağanı ləğv edib. Uzun müddət çimərliklərin bağlı qalması və yay mövsümü ilə əlaqədar çimərliklərdə sıxlıq müşahidə olunur. Çimərliklərdə satılan ərzaq məhsullarının qiymətləri isə marketlərə nisbətən 2-3 dəfə bahadır. İstirahətə gələn sakinlər də qiymətlərin baha olmasına narazılığını bildirirlər. Şu manatada aslında normal çünkü o insan buraya yakın ki nesi vergi verir ya pul kazanmak istiyor. Bir 80 GP ödeme maliyeti yani 2 manatı mesela çok da fark eləmir. Ama yani o kadar da baha değil mi aslında? Sizce o kadar bahadır? Mənim fikrimcə bəli. Mənim fikrimcə o kadar da baha değil. Çünkü 80 GP alır yakın ki bura arenda da verir yakın ki başka pullar da verir ki mesela rüşvətlə də verir. Yani 2 manatı satması onun için kazanmaya şey yerdir de. Ona göre belə baha sizce? Məncə ona göre belə baha. Qarpız da sağlıdır. Qarpız, qarpız da almamışam valla dəqiq bilmirəm. 1 manat qarpız 10 manat vermək onların səhvidir. O ucu biraz bahadır açıq. Yəni ən azından o da bir şey qazanmaq istəyir. Buna dövlət yəni necə deyim, buna dövlət baxmalıdır ən azından. Yəni o qiymətləri müəyyənləşdirməlidir, o kömək eləməlidir, o yardım eləməlidir. Böyük ehtimal ki ondan rüşvət də alırlar. Bilirsiniz Azərbaycan gəzirlər. Böyük ehtimal ki ondan rüşvət də alırlar və ya başqa pullar da alırlar, vergi də alırlar. Ona görə də o baha satmalıdır ki özünə 500 manat pul qazansın. Normalda qiymət ucuzdur, amma burada od qiymətinədir. Sizə səbəb nədir bax? Koronadır kardeş, millətdə pul yoxdur, vəziyyət gərgindir. Ona görə biraz da qaldırıblar ki, qoy millət dənizi asıblar ki, zamanat özün bir dəfəmlik boğsun burada. Başka səbəb bu. Məsələn, qarpız almışsınız, neçə aldınız qarpızı burada? Qarpızın... Yəni bir boş qab qarpız 12 manata. Yox, yox, yox. Yox, buradan almamışıq, yəni deyil almış qarpızı. 12 manata. Porsiyonu 2 manata verdilər də. Olsun 3 manata, birisi 12 manata. Ama karşısın kilosu 25 kapıydı. Yani 3 manat belə götürəndə 15 kilo düşür de yani normalinde. 3 manata burada bir de getirirler. Bakırsa 3 nefes bakır buradan kaka. Motovot satırsan da bil kaynağı belə. Bakın önünde pivə olurlar, şimdi kəlliyə pivə verirler. Kəlliyə pivə olur. Sizce niye böyle bakarlar? Sizce de bunların ömrü bu nedir, ne işti, ne kurulmadı. Bunların ikisi de yok, şərait kurum. Şərait kurmuşsan ama diye bunda da menden alırsan. Cibinizde sərf edilir yani 2 manat ele gelir? Yok, yok, yok. Sərf zat eləmir.